Türkiyənin məşhur kinoulduzları və sənət adamları müxtəlif sahələr üzrə Azərbaycanda 3 aylıq təlim keçəcəklər. Təlimlər həftədə 2 dəfə 50 dəqiqə olmaqla ayda 8 dəfə keçiriləcək. 3 aydan sonra isə təlimlərdə iştiraka görə hər bir tələbəyə sertifikat təqdim ediləcək. Bu məqsədlə Mədəniyyətin Təbliği və Sosial Təşəbbüslər İctimai Birliyi ilə Türkiyənin Eslem Yapım şirkəti arasında niyyət protokolu imzalandı. Azərbaycan və Türkiyə arasında son demək illərdə, özəlliklə bu Qarabağ savaşından sonra bütün sahələrdə əməkdaşlığı, sıx təmasları görürük. Bunlardan biri də mədəniyyət sahəsində olan təmaslardır. Biz də bir ictimai birlik olaraq qatqımız olsun bu dövlətin siyasətinə, qardaşlıq sevgisinə bir qatqımız olsun deyənə bu cür təşəbbüs eləli sürdük və gerçəkləşdirmiş sayılırıq, artıq təsis olundu. Ən yaxşı göstərici ilə məzun olan tələbələr sertifikatdan əlavə məşhur türk aktyorlarının Azərbaycanda çəkəcəyi qısa metrajlı filmlərdə birgə rol alacaqlar. Program bitdikdən sonra biz kəndi içərisində, yəni kəndi oyuncularımızın olduğu bir proje yapmayı düşünüyoruz. Bu qısa bir film olabilir, qısa bir dizi olabilir, qısa bir... Yəni ilk öncə onların bir yeteneklərini ön planda tutacağımız və insanlara evet biz bunu başardık deyə biləcəyimiz bir şey yapacağız. Tədbirdə Türkiyəli Sənət Adamları Sənət Akademiyasının Azərbaycanda film istehsalına töhfə verəcəyinə əminliklərini ifadə etdilər.